yamsam din yamsam benim. Dil açıp ruhumdan öten. Laylaysam laylaysam benim. Gözenlerin çiçek kimi. İyidlerin şimşek kimi. Ben sana kurban olurum. Dağlarım çiğin çiğnem. Her birisi her avundur. Vurgunam göteliğine. Azerbaycan bir nağıldır. Dağlarım çiğin çiğnem. Her birisi can bir nağıldır. Şuşadır sönmeyen nurum. Tebriz derdimin elacı. Vigarlı Gence gururum. Babaların son penahı. Balaların secdegahı. Vatan sana kurban olur. Dağlarım çiğin çiğnem, her birisi her oğuldur. Vurgunam gözelliğine, Azerbaycan bir nağıldır. Dağlarım çiğin çiğnem, her birisi her oğuldur. Can bir nağıldır. Teşekkür ederim. Çok sağ olun. Vətən sənə qurban olun. Can Azərbaycan söylədiniz. Doğrudan da biz bu torpağın, bu vətənin, Azərbaycanın hər birimiz ailəli biz zərrəsiyik. Bu insanda ümumiyyətlə milli qürur hissini yaradan, milli ruh hissini yaradan bu belə gözəl nəğmə bizə eşitdirdiyiniz üçün hal-hazırda sizə böyük təşəkkürümüzü bildiririk. Respons Əməkdar Artisti Yaqub Zurufçu bugün öz gözəl ansambl heyətlə könül dünyamıza olsun, təşrif buyurub. Çox sağ olun ki, gəlmişsiniz. Bəli, samşaçılar, əziz dinləyicilərimiz, vaxtınız xeyirli, gününüz aydın olsun. Bəli, Əsatir və Bayatıda, nağıl və dastanda əbədiləşən, həmişə canlı yaddaşlara çevrilən, heç kəsə əslini, kökünü, nəslini, zatını unutmağa qoymayan, ümumiyyətlə, insanda fikir, əqidə, düşüncə birliyini, bütövlüyünü təmin edən Azərbaycan musiqiləri.
sazımız, sözümüz və bu kökə söykənən, yenə də deyirəm, könül pıçıltılarımız bugün könül dünyamızın qonağıdır. Doğrudan da əbəs elə demə bilər ki, ümumiyyətlə, şairə, yazışa, qələm əhlinə bir ilham üçün sözün közünü üfürmək gərəkdir. Mənə elə gəlir ki, bugünkü ümumiyyətlə fikir və düşüncələrimizin o gücü, o enerjisi yaxşı musiqilərdən, gözəl nəğmələrdən, sazımızdan, sözümüzdən pay götürəcək və bu andan etibarən elə bu ünvallarda bir daha sizin hər birinizi yenə xoş gördüm deyirik. Proqramımızı artıq bu andan etibarən açıq elan edirik. Musiqi qonaqlarımız artıq bəlli oldu, amma növbəti qonağımızı gəlin onun tərcüməyi halına bir balaca nəzər salaq, daha sonra davam edəcəyik. Məhərrəm Qasımlı avqustun 5-i 1958-ci ildə Tovuzda dünyaya göz açıb. 1975-ci ildə orada orta məktəbi bitirdikdən sonra 1975-1980-ci illərdə Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsində təhsil alıb. 1983-cü ildə Azərbaycan Milli Elmlər Akademiyasının Nizami adına Ədəbiyyat İnstitutunun aspiranturasına qəbul olunmuş, 1987-ci ildə isə Şah İsmail Xətainin poeziyası mövzusunda namizədlik, 1997-ci ildə isə Aşıq Sənəti Qaynaqları, Təşəkkülü və Mühitləri mövzusunda doktorluq dissertasiyası müdafiə edib. 2003-cü ildən professordur. O, 1996-2002-ci illərdə xaricdə Azərbaycan Ədəbiyyatı Şöbəsi müdiri vəzifəsində çalışıb. 2003-cü ildən həm də Azərbaycan Şifa Xalq Ədəbiyyatı və Yazılı Abidələr Şöbəsinə rəhbərliyə edir. 2004-cü ildən fəaliyyət göstərən Folklor və Etnografiya Beynəlxalq Elmi Jurnalının baş redaktoru olan Məhərrəm Qasımlı, Beynəlxalq Folklor Fondunun Amerika Birləşmiş Ştatlarının Azərbaycan təmsilçisi və Milli Folklor Beynəlxalq Jurnalının redaksiya heyətinin üzvüdür. UNESCO-nun qeyri-maddi irs üzrə Aşıq Sənəti layihəsinin elmi məsləhətçisi olan görkəmli alim, beynəlxalq aləmdə də nüfuzlu folklor tədqiqatçısı kimi tanınır. Amerika Birləşmiş Ştatları, Rusiya, Almaniya, Türkiyə, İran və bir çox başqa ölkələrdə tədqiqatları nəşr edilən, beynəlxalq elmi konfranslarda məruzə və çıxışları böyük maraqla dinlənilən alimin Aşıq Sənəti sahəsindəki elmi təşkilatı fəaliyyəti haqqında 2006-cı ildə Türkiyənin Atatürk Universitetində dissertasiya işi müdafiə olunub. O 11 kitabın, 2 monoqrafiyanın və 200-ə yaxın məqalənin müəllifidir. Məhərrəm Qasımlının rəhbərliyi altında 25 fəlsəfə doktoru yetişib. 2010-cu ildən Azərbaycan Respublikasının Dövlət Mükafatı Laureatı adına layiq görülüb. Bəli, əziz tamaşaçılarımız, artıq bəlli oldu. Filologiya elmləri doktoru, professor, Dövlət Mükafatı Laureatı, əməkdar elm xadimi Məhərrəm Qasımlıdır bugün könül dünyamızın qonağı. Xoş gəlmisiniz Məhərrəm müəllim. Bugün görürsünüz ki, çox gözəl bir şəkil içərisindəyik. Çox maşallah qonaqlı qaralıyıq bugün. Bugün kimlər var? Çeşmə qrupu var bugün. Qonağımız var. Çox sevilən, doğrudan mən çox bəyəndiyim bir xanım xanəndədir. Ayşən Mehdiyeva. Mikailovun və digər heyət, hər birinizi xoş gəlmişsiniz deyirəm. Ümumilikdə salamlayıram hər birinizi. Böyük sevgi ilə sizi qarşıladıq bu Məhərrəm müəllim. Təşəkkür edirəm, var olun. Yəni, mənim artıq ilk ifasilə gözəl töhfəsini verdi bizə. Mənim sözlərim oxudu. Unutmadığımız xalq şairimiz Zəlimxan Yağub yazırdı bir vaxtlar ki, sazla havalıyam, sözlə diriyəm. Elə biz də bu fikrə dayanaraq, bu andan etibarən, fikir və düşüncələrimizin, könül dünyamızın qapısını sizin söhbətlərə və sizin musiqilərə açdıq. Bilmirəm ki, bugün biz əslində yaddaşı, Məhərrəm müəllim, hansı səsin və sözün ritmi ilə oyadacağıq, belə deyətə, fikir və düşüncə atımızın, köhlən atını hara çapacağıq, bilmirəm, bunu siz biləcəksiniz. Amma gəlin, hal-əhval soruşaq, ümumiyyətlə, dəyərli professor. Səyyarə xanım, bu verilişin adı könül dünyamızdır. Mən də könül dünyası olan bir adamam. Baxmayaraq ki, mən aliməm, professoram, yəni daha çox ağıl dünyasına bağlı olmalıyam. Amma mən daha çox özümü bir könül adamı kimi tanıyıram, elə bilirəm özümü. O mənada da bu verilişdə çox özümü rahat hiss edirəm. Sizin illər boyu apardığınız bu gözəl veriliş könül dünyası həqiqətən həmişə bizim könlümüzcə olub. İnşallah bugünkü də o sıradan olacaq. Yaqub bəy, çox sağ olsun. Bugün mənim mahnımla başladı öz ifasını və onun ifasından da doymaq olmur. Ruhumuz da yaxındır. Sağ olsun. Yaqub bəy, xoş gəlmişsiniz bu arada. Sizi də bir söz verək. Siz necəsiniz? Bir xeyli vaxtı görüşmürük. Şükürlər olsun. Deməliyəm ki, çox çətin bir halıdır. İcadə bunun ki, tamam xalqımızı otaylı, otaylı salamlayayım. Xüsusən otaylı olan Azərbaycanlılara. Bəli. Və deyim ki, sizin verişə mən çox-çox yəni, ürəklə izləyirəm, baxıram. Və bu gündəki Məhərrəm müəlliminə zəng elədi. Çox sevindim ki,
belə bir insanla, yəni Məhərrəm əmi elə bir sadə insan deyib, daha böyük şəxsiyyətdir, alimdir. Mənə bir şiir də verdi, dedi bunu hazırla. O şiir də Təbrizə xatirədir. Təbrizin haqqında deyilən bir şiir idi. Məhərrəm əmi. Mən də baxdım, dedim, neyini yə bilərəm? Əslində, nəğmələr həm də köməkçi qüvvələrdir. Bir həsrətin iskili uğurtmaq üçün mən elə bilirəm ki, yaxşı vasitədir insan üçün. Bəlkə də bəli. İnsanın özünə uydurduğu bir təskinlikdir həm də, bəlkə də, bilmirəm. Çox sağ olun, dəvət sizdən də inşallah təşəkkür edirəm. Hər şey yaxşı olsun. Mənə də icazə bursanız. Təşəkkür edirik. Çox sağ olun ki, gəldiniz. Mən getməliyim, başqa bir təşəkkür edirik. Çox sağ olun, minnətdaram. Çox sağ olun, amma bəli, siz amma yenə müraciət edəcəyik, mütləq. Buyurun, hələ ki, müvəqqəti bizdən ayrılmasınız. Könül dünyamızda həmişə yeriniz var. Çox sağ olun. Mən ümumiyyətlə, buyurun, Yaqub müəllim. Mən ümumiyyətlə bilirəm ki, sizi yaxından, uzaqdan tanıyan bir həm bir dinləyici kimi, həm bir yaxşı oxucunuz kimi Məhərrəm müəllim. Ümumiyyətlə siz hər oxucu ilə, tamaşaçı ilə, ümumiyyətlə görüşə gələndə böyük bir həyəcan içərisində olursunuz. 15 yaşında kənd uşağının bir saxlığı, durluğu içərisində olursunuz. Tamam, doğru. Ümumiyyətlə, madam ki, biz bugün elə gözəl poeziya nümunəsilə açdıq proqramını, siz özünüz də özünüzü məhz elmdən daha çox poeziyanın içində olduğunuzu dərk edirsiniz və bunu bizə söylədiniz. Ümumiyyətlə, bugün necə bilirsiniz? Poeziyadır, musiqidir, bugünkü dünyamızı qoruya bilirmi? Əslində, bu məsələ çox gözəl bir sualdır və insanoğlu bütün həyatı boyu özünü axtarışdadır. O yaşın 30-unda da, 35-ində də, 50-sində də, bütün yaşlarda axtardığı əsas məsələ özünü tapmaqdır. Kimsə 30-da, 35-də, 50-də, 55-də tapır özünü. Kimsələrsə və daha çox bilələrdir. 70-80 olur, özünü axtarır, tapa bilmir, elə nakam, naümid çıxır dünyadan, gedir ki, niyə gəlmişdi, niyə getdi. O mənada insanın özünü axtarışına kömək eləyən əsas güc, qüvvə, poeziya və musiqidir. Biz şübhəsiz ki, bir musiqiyə daldığımız zaman, bir şeirin dünyasına daldığımız zaman, onunla könül-könülə olduğumuz zaman özümüzü axtarır. Nə vaxt o musiqi bizim üçün daha doğma olur, ürəyə yatan olur, nə vaxt o şeiri özümüzünkü bilirik, orada özümüzü müəyyən qədər axtarıb tapanda. O mənada musiqinin də, poeziyanın da əsas missiyası insanın özünü axtarışında ona kömək eləməkdir. Biz də əlimizdən gələni bu mənada eləməliyik. Bəli, ardıcıl olaraq yağmur qoxusu və sənə sözüm var, deyəsən belə gedirdi, kitabların müəllifidir. Orxan Paşa Məhərrəm olaraq. Məhərrəm Qasımlı Elona gəlmək istəyirdim ki, nəsə yazılarınız bir balaca çəkingən uşaq kimidir, belə dedilər bizə, bu fikir belə yansıdı bizə. Amma niyə Orxan Paşa ləqəbi ilə daha çox ədəb mühitdə imzanız elə tanındı? Mən Profesor Məhərrəm Qasımlı kimi ilmi ədəbi mühitdə kifayət qədər tanınmış adamım. Yəni, azdan çoxdan fəaliyyətim var bu istiqamətdə. Amma Orxan Paşa bir ayrı adamdır. Elə bilməyin ki, bugün mən burada təkcə əyləşmişəm. Bax, burada mənim çiğnimdə, arxa tərəfimdə bir uşaq durub. Bayaq siz dediyiniz o saflığı, sadədilliyi olan bir kənd uşağı. İkili yaşamaq çətin deyil ki, Məhərrəm? Yox, yox. O Orxan Paşadır. Orxan Paşa, Paşa mənim atamın adıdır. Orxan isə Orxan Paşa, Orxan Osman Qazinin oğlunun adıdır. Bəli. Onun adını mən bir növ özümə ikinci bir ad kimi götürmüşəm, atamın adına da uyğun gəldiyindən. Çünki o Orxan Paşa bir padşah oğlu idi, amma bir könül adamı idi. Günün birində atası ona dedi ki, valla mən istəyirəm sən bir dövlət adamı olasan, amma sən şiir yazırsan, musiqi ilə, könül dünyasından çox bağlı olursan, sən bir könül adamına dönürsən. Və o doğrudan da yolundan dönmür, axıracan könül adam olur. Baxmayaraq ki, çox yaxşı da padşah olur atasından sonrasına. Türkiyənin ən gözəl Osmanlı dövlətinin başçılarından olub. Amma mənim təbiətimdə o Orxan Paşa kimi bir özünə məxsus tərəflər var ki, mən özümü könül adamı olaraq görürüm. O mənada bugün bura gələndə də Orxan Paşaya dedim ki, o 15 yaşında saf duruş kənd uşağına dedim ki, gedəkmi? O çəkinə-çəkinə mənlə birlikdə gəlib, bayaq siz verilişi başlayanda da burada çiğnimlə yavaşca toxundu ki, mən də buradayım. Yadımdadır ki, o buradadır. Maşallah, ruhunuz həmişə dopdol olsun, dopdur olsun. Siz danışırsınız, mən nədənsə kövrəlirəm. Ümumiyyətlə, televiziya fəaliyyətim 15 ilə gedib dayanır. Bu zaman, deyəsən, bir göz qrupumda gəlib keçir. Axı, 10 il ovqatı xatırlasaq, artıq 3-cü ildə Xəzər televiziyasından, Könül Dünyamız proqramından tamşaçıların görüşünə gəlirik.
Vurtut hesablasa 13 ildir. Bu 13 ildə fasiləsiz hər bazar apardığım verilişlər, həm söhbətlərim, onların hərəsində mənə bir misra, bir bənd, bir fikir yadigarı qalıb. Amma sizdə bu fikir qalıb. Mən telefon açanda sizə bunu söylədim. Məhərəm əmin, illər öncə mənə dediyi bir fikir var idi. İnsan bu həyatda yalnız və yalnız bircə ruhundan müğayət olmalıdır. Ruh ki, candan küsüb getdi. Qurtardı iş. İnsanın daşıdığı quru cəsəddən başqa vallahi bir şey deyil. Tamam, doğrudur. Doğrudan da həmişə ruhumuz əbədi yaşar olsun və bu ruhu da yaxşı ruha kökləyən, yaşamaq üçün yaxşı səbəblərimiz olsun, Məhərəm əlim. Gəlin poeziya ilə bir həsbəhal eləyək, deyir Pərvanə, Məhərəm Qasımlı yazır ki, özünü odlara vurdu, yarasa düşündü, gözləri kördü. Onu 9-cu sinifdə oxuyanda yazmışam. Məhərəm, gənc şeirlərinizi dinləyə və Ayşən xanım Mehdivanda bir gözəl məlahətli səsində bu arada bir canlıdan dinləmiş ola. Tel dolaylardan keçən ömür gedir yüklənə-yüklənə, göynəyə titrəyə dönür, tütəyə dönür, qəmə köklənə-köklənə. Uzaq yol səfər istəyir, at istəyir, kəhər istəyir. Dizimdən təpər istəyir, yoxuş diklənə-diklənə. Yıxılıb əzəldən qalıb, sevgidən gözəldən qalıb. Elə bil, 100 ildən qalıb, könül təklənə-təklənə. O cürdür, bayaq siz dediyiniz mətləbdir. Bəli, aha. Mən bəlkə bir şeir oxuyasın. Bəlkə bir musiqidən müşahidə ilə, bir də bir şeir oxuyum, sonra keçək o zaman. Aha, bəli. Bahar gözlərini aha. Gözüm bilmişəm, gözümdən uzaqda qoymaram səni. Aldığın nəfəsi özüm bilmişəm, özümdən uzaqda qoymaram səni. Bir yerdə doğulmuş nuruq, nurdaşıq, Sirri bilinməyən iki sirdaşıq, mən sənə ocağam, sən mənə işıq, közümdən uzaqda qoymaram səni. Yorğun əhvalımı bilib keçirsən, nəmli yanağını silib keçirsən, kağızdan, qələmdən gəlib keçirsən, sözümdən uzaqda qoymaram səni. Biraz ərköyünsən, biraz da kövrək, üstündən bulud da ötməsin gərək, boya-boy könülsən, boya-boy ürək, Köksümdən uzaqda qoymaram səni, gözümdən uzaqda qoymaram səni. Çox sağ olun. Davam eləyəcəyim, Məhərəm, mən buyurun. Sevmeyden korkuram yaman.
qopsun içimdə, dəli fırna qopsun içimdə, yenə bir dərd qopsun içimdə, dəli fırna qopsun içimdə, qalmışam, qalmışam qopsun içimdə. Təşəkkür edirəm. Çox sağ olun Aytən xanım. Ümumiyyətlə qulağımız həmişə vərdiş olub eyni təsniflər dinləmək, amma fərqli. Öz bəstəsidir onun. Maşallah. Mənim sözlərimə. Çox gözəl. Siz də bu gün Məhərrəm müəllimin deyəsən poeziyasına müraciət eləmisiniz. Eləyəcəksiniz deyir Əliyan dəqiqədə. Çox sağ olun. Zövq aldım vallahi. Doğrudan çox gözəl. Ümumiyyətlə bizim həm də tamaşaçılar operatorlarımızı yaxşı-yaxşı göstərirlər ki, bu gün həm də milli geyimdə, saz ürək üstə, axı bizim qızlarımız da var. Çeşmə folklor qrupu. Həm də Məhərrəm müəllimin Mədəniyyət və İncəsənət Universitetində tələbələri olub, yetirmələri olub. Gülarə Azaflının Əməkdar Mədəniyyət Üstünün ustadaşlığımız Gülarə Azaflının qrupudur bu. Onlar birbaşa müəllimləri odur. Ümumiyyətlə, valla, ümumiyyətlə saz Gülarə sevgisi, bir başqa bir sevgidir. Bax, görürsünüz, mən də hal-hazırda sizin ruha köklənmişəm bu libası seçməkdə, sizdən ayrı qalmamaq üçün. Ümumiyyətlə, Ozan aşıq sənəti, ümumiyyətlə, qopu sənəti tarixi demək düzgündür mü, ümumiyyətlə, Məhərrəm əli? Həmişə, ümumiyyətlə, bu mövzulə bağlı mübahisəli fikirlər var. 5-ci əsrdən başlayır. Yoxsa, hər halda qopuz deyəndə, Ozan saz deyəndə Dədə Qorqud yada düşür. Yəni, Dədə Qorquddan başlayır bu sənət.
Mən burada bir maraqlı məqama toxunmaq istəyirəm. Yəni mənim diqqətimi çəkən aşıq sənəti, ozan sənəti və bir də baxış sənət. Bəli, bir bunlar bir-birindən ayıran qollar nədir məhərrəmlər? Demək olar ki, heç nə ayırmır. Sadəcə olaraq müxtəlif zamanlarda, müxtəlif dövrlərdə, müxtəlif şəkillərdə təzahür eləyirlər. Bu gün diqqətlə baxanda görürsən ki, mahiyyət itibarilə eyni şeydir, elə bir fərqi yoxdur. Bir şeyi də deyim sizə, ola bilər ki, mənim mülahizəm biraz da şairanədir. Yüz illər boyunca bizim babalarımız qılıncı qollarının davamı biliblər. Elə biliblər ki, qollarının davamı qılıncdır. Sazı isə ürəklərinin davamı biliblər. Yəni, iki davam var. Qolun davamı olaraq qılınc, ürəyin davamı olaraq saz söz. O mənada sazın sözün yaşı da ürəyin yaşı qədərdir. Bizim ürəyimizin yaşı nə qədərdirsə bir xalq olaraq, könlümüzün sizin verilişin dilində desək, könlümüzün yaşı nə qədərdirsə, sazın da yaşı o qədərdir, qopuzun da yaşı o qədərdir. O anlamda əlbəttə çox əski zamanlardan bizim saz üstünə köklənməyimiz var. Siz diqqət eləsəniz, saz ürəyi oxşuyur. İnsan həqiqətən ona baxanda bir ürək yadına düşür və görünür, babalarımız da o ürəklərinin davamı olaraq sazı da elə ürək kimi görüblər. Doğrudur, amma onun, ümumiyyətlə, bu saz müxtəlif ağaclardan hazırlanır, yoxsa yalnız tut ağacından. Amma dərisi əvvəllər dəvə dərisindən çəkilirdi. O qopuzdaydı, bəli. O qopuzdaydı, sazda deyil, eləmi? Saz, atın tükündən də telləri o qopuza aiddir. Əski qopuza aiddir. Yəni, bu saza aid deyil. Daha əski çağlarda söhbət minilliklərin o yanından gedir. Ümumiyyətlə, bizim folklorumuzun bütün növləri, belə deyək də, onların içərisində təsadüfə heç nə yoxdur. O cümlədən də bizim aşıq sənətimiz, ozan sənətimiz. Burada sizə görə, yəni bu fikirlər, sizin mühazirələriniz mənə bu fikri diktə edir söyləməyə. Ozan Aşıq sənəti monoqrafiyasında yazmışam. Bəli, da, burada ümumiyyətlə heç bir şey Koroğlu'dan tutmuş Dədə Qorquda qədər. Hər bir şey sanki ilahiyyə tərəfindən kodlaşdırılıb. Qanun məğunluq içərisin, tamam doğru. Hansı qənaətdən bu fikirə gəlmişsiniz, Məhrəm Məhrəm? Ümumiyyətlə, saz sənəti, aşıq sənəti haqqın dərgahına bağlı olan bir sənətdir. Haqq aşığı deyirlər. Bu, haqq ilahi mənadır. İlahi eşqin aşıqlığı, haqq aşıq, xalq arasında ümumiyyətlə bunun sözü möhkəmlənib qalır. İlahi eşqin aşıqlığıdır və burada bir ilham qaynağı da ilahi tərəfindəndir. Görürsünüz, Dədə Qorqudda da deyir ki, onun könlünə ilahidən ilham edilərdi filan şeylər. Bugün biz özümüz də yaradıcılıqla məşğul oluruq, eləyirik. Mən də şiir yazıram, düzdür. Mən sizə tam səmimi şəkildə deyirəm. Mən sadəcə orada bir yazan vəzifəsini yerinə yetirirəm. Bir yazdıran var. Sirli bir yazdıran var. Bizim heç ağlımız gəlməyən bir adam birdən dönür, dastanlarda da var, həyatda da görürük. Birdən saza sarılır və qeyri-adi bir ifaçı kimi ortaya çıxır. Ona o sazı bir çaldıran var. Onu o saza kökləyən bir qüvvə var. Biz ona ruh deyək. Tanrı dərgahından olan o hökm deyək. Amma o var. Mən ağlıma gəlməyən mövzular olur, yatsam yuxuma gəlməz. Oturur, bir də görürsən, onları oturur, yazıram. Və öz-özümə də sonra sual verirəm ki, hardan gəldi bu, hardan ağlıma gəldi. Deməli, bir pıçıldayan var, bir yazdıran var. O yazdıran bu aləm başqa bir aləmdir. Ümumiyyətlə, həm də tarixi nəzər salsaq, yaddaşımıza gətirsək, ozanlar ümumiyyətlə vaxtı ilə vuruşlarda da onlardan mütəşəkkil şəkildə istifadə olunardı. Ordu ilə bərabər aşıqlar çin-çinə durardılar. Baxın, aşıqların əynində yəni, onlardan doğrudan da nizamlı şəkildə istifadə hərbi eləmək... Hərbi geyim var onların əynində, görürsünüz, çəhmə var, hərbi geyim, papaq, kəmə, əslində, nədir, bu, bu mifoloji bir inam idi, ya bir fikirləşirdi insanlar ki, bu magik bir qüvvə var bu o sənətdə. O da var, hər ikisi var. Yəni, bu ruhlandırma məqsədi ilahi tərəfindən himayə olunan bir güc, qüvvə, magik bir enerji ki, o ordunu qorusun, dövləti qorusun. İkinci bir tərəfdən də o sazın sözün verdiyi enerji ilə ordunu hərəkətə gətirmək. Bəli, siz təsəvvür eləyin ki, Şah İsmail Xətainin qarşısında, ordusunun qarşısında aşıqlar çalır, oxuyurdu. Sonra da ordu ilə birlikdə özünü savaş dəryasına vururdular. Baxın, aşıqlar hələ də 500 il keçib o paltarı əyinlərindən dəyişməyiblər. Həmin hərbi əskər geyimidir onların, o dövlətçiliyə bağlı olan bir məsələdir. Və mən tam səmimiyyətlə sizə bir şey deyirəm. Aşıq sənəti bizim milli sənətlərimizin içərisində dövlətçiliyə bağlı olan, dövlətçilik düşüncəsini daşıyan bir nömrəli sənətdir.
dastanlarımıza fikir verin. Deyir ki, Qəndaharda filan kəs var idi. Hələb paşası getdi, Aşıq Qəri Hələb paşasının yanına. Getdi Dərbəndə, getdi filan. Bu nə ərazilərdir belə? Bugün bu ərazilər bizə qəribə görünür. Amma aşıq dünyasından, dastan dünyasından o Azərbaycan Səfəvilər dövlətinin coğrafiyasıdır. Çox gözəl. Aşıq orada dövlət coğrafiyasını deyir. Qəndahar onun üçün yad bir yer deyil. Hələ onun üçün yad bir yeri deyil. Türk vətənidir, Türk dövlətinin ərazisidir. O mənada aşıq sənətində həmişə bir dövlətçilik düşüncəsi var. Bu çox mühüm məsələdir. Bunlar çox vacibdir. Və bizim sazımızın da, sözümüzün də heç bir şəriki yoxdur. Heç kəs gəlib deyə bilməz ki, bu Azərbaycan sazı mənimdir, Azərbaycan aşığı mənimdir. Bunun bizdən başqa yiyəsi yoxdur. Ona görə də o bizim kökümüzdür, Mən, ruhumuzdur. Mən ümumiyyətlə deyir sözünüzü bağla kəsim, Məhərəm müəllim. Biz onunla kifayət qədər danışacaq, fikir mübadiləsi eləmək niyyətindəyik inşallah. Bəli. Gəlin görək siz bizi hansı ruha səfərbər edəcəksiniz. Bir zəhmət olmasa mikrofona yaxınlaşaq. Buyurun zəhmət olmasa.
təşəkkür edirəm. Çox sağ olun. Valla ifanızda da, səsinizdə də, üzünüzdə də simanızda bir duruluq var. Allah bu hikmət həmişə sizinlə bərabər eləsin. Sizi yerinizə alaq, amma təkrar yenə sizə müraciət eləyəcəyik. Çox sağ olun. Amma burada Mikayıl Azaflının nəvəsi də var. Maşallah, səsi Məsəhət xanımın vakal səsidir. Deyəsən bizim vakal oxuyanda, amma saz vakalında bu da. Hay maşallah. Bir yaxınlaşı mikrofona zəhmət olmaz. O musiqi akademiyasını bitiribdi. Bu biri qızlarımız indi Xatirə və digərləri də hamısı ali təhsil alan musiqi sahəsində professional təhsil alan adamlardılar. O Məsəhət xanım bir mikrofona siz ayrıca bir yaxınlaşın. O vakal səsinizdən bizə bir ağız, bir balaca nə ifadə edə bilərsiniz? Səsinizə bir tam arzı qalmır axı. Nə istəyirsən göstər. O sazsız da olur. Aha, bəli. Buyurun, buyurun. Seçim sizdən gəldim. Bəli, olsun. Gözəlim yar, gözəlim, bir sözüm var, gözəlim, bu yazıq yarına hərdən bir nəzər sal, gözəlim, bu yazıq yarına hərdən bir nəzər sal, gözəlim, aşıq oldum sənə mən, etmədin lütfü kərəm, bu yazıq yarına hərdən bir nəzər sal, gözəlim, bu yazıq yarına hərdən bir nəzər sal, gözəlim. Ay, çox sağ olun, Allah səsinizi qorusun. Amma siz operandan, operada gedə bilərdiniz. Niyə sazı seçdiniz? Siz bu sənətin də gözəlliyi bir başqa. Sazın beşiyində böyüyü bu. Amma bəli, hə, buyurun, buyurun, deyin. Çox təşəkkür edirəm. Evdə də məni dəstəkləyirlər. Mənim Minaya anam mənim müəlliməmdir, Gülarə xanım və Məhərrəm müəllim. Sözün üzü daha çox mənə həvəsləndirən həm bu gözəl bir qrupdur, həm Məhərrəm müəllimdir. Yəni qızlar da məni həmişə dəstəkləyirlər. Deyirlər, "Yox, biz səni buraxmayacağıq heç yara." Ona görə təşəkkür edirəm. Amma özüm ümumiyyətlə Azərbaycan Dövlət Filarmoniyasının xor kapellasında iştirak edirəm Gülbacı xanımın rəhbərliyi ilə və Oper Balet Teatrının solistiyəm. Ay, nə gözəl. Bə, hə, bəli, bu orada tamaşalarda ifa edirəm. Ay, çox gözəl, çox gözəl. Təkrar yenə sizə müraciət eləyəcəyik. Çox gözəl. Amma burada Xatirəmin solo saz ifası qeyri-adidir. O qızlarımızın bir neçəsi də indi üzürlü səbəbdən burada yoxdur. Onların da çox özünə məxsus boğazları var, səsləri var. Yox, maşallah. Burada bizə yeni qoşulan əziz tamaşaçılar, əziz dinləyicilərimiz, xoş gördünüz hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Bəli, çox gözəl. Mən düşünürəm ki, çox gözəl, mükəmməl bir ortamdayıq. Gözəl musiqilər dinləyirik. Azərbaycan muğamları, saz sözə söykənən bizim milli musiqiləri dinləyirik və professor söhbəti də bugünkü könül dünyamıza ayrıca bir naxış, ayrıca bir bəzək vurur. Mən burada hal-hazırda Orxan Paşanın Məhərrəm, sizdən danışmıram. İndi ikinci sizdən danışıram. Orxan Paşanın bir kitabı var. Məsələn, vaxtı ilə qeydə aldığımız, belə deyək də, hə, fikir məhsulu deyə, yaşantıların bir qeydləri deyək. Ümumiyyətlə, Məhərrəm, mən bilirəm ki, siz ümumiyyətlə təbiət etibarilə çox nikbin bir insansınız. Səhv eləmirəm, elə burdan oxudum. 5, əslində 56, ümumiyyətlə, atalar və oğullar bu nəsillər arasında uzlaşma, bu dialoq, həmişə mübahisə doğuran bir səbəb olub. Nəsə, çox vaxt ata oğlu bəhəmmir və yaxud da oğul atanın tam əksi. Amma sizə görə ümumiyyətlə 50-60 illik, yəni uzaq keçmiş deyil, nəzərə alsaq, ya da salsaq o illərin, kişilərin belə deyək də, ata-babalarımızı, onlar ümumiyyətlə 5-10 manat pul qazanardılar, amma evinin sözünün yaxşı mənada ağası idilər. Özlərini xoşbəxt sayırdılar, həyatlarından məmnun idilər. Ruh dolğunluğu vardı. Amma sizə görə bugünkü kişilər daha çox ruhsuzdular, daha çox bədvindirlər. Niyə bu qənaət var? Bizim babalarımız bir baxsaq, mən uşaqlığımda da çox görmüşəm elə adamları. Onların belə ortabab bir yaşayışı var idi, bir ortabab evləri var idi. Ciblərində də axtarsan, çox olsa bir 40-50 manat pul çıxardı, çox artıq bir pulları ola bilməzdi. Evdə çörəkləri, pendirləri, həyət bacada ağaçları, biraz təsərrüfatları bu qədər. Amma o adamlar çox özlərindən, həyatlarından məmnun idilər. Qadınlarının yanında, uşaqlarının yanında kişi sözü deyə bilən və sözünün ağası olan adamlar idilər, ötkəm idilər, kişi kimi idilər. İndiki adamlar elə içi də mən özüm qarışıq. Axtarsan, əslində maddi imkanları onlardan qat-qat çoxdur. Amma hamısı hərəsini bir dərd xəyal içərisində görürsən.
Yəni o əslində o adamlar daha xoşbəxt idilər mənim düşüncəmə görə. Xoşbəxt bizim o babalarımız idi. Onların o mühiti xoşbəxt idi. İndiki adamlarda baxma yenən əlində müəyyən imkan, suam ki, lap varı dövləti də olsa bir tənhalıq var, bir yalqızlıq var. Bir özünə qapanma var. O cəmiyyətlə ünsiyyəti həyata keçirə bilmir və bir tənhalıq içərisindədir. O mu xoşbəxt idi, bu mu xoşbəxt idi? Yəni, o pulsuz kişi mi xoşbəxt idi, az pulu olan? Yoxsa indiki pullu kişi mi xoşbəxt idi? Tərəzin gözü çox çətindir buna cavab verməyi. Tərəzi bir də gördüm, o biri kişiyə tərəfə çəkdi. Zamanın şəkli fərqlidir. Deyir, babam yaşamaqdan söz düşəndə deyərdi ki, Məhərrəm müəllim, 60 il yaşamaq canın borcudur. 60-dan sonra hər 10 il qənimətdir, 70-dən sonra hər 5 ildə qənimətdir, 80-dən sonra hər bir il qənimətdir, 90-dan sonra hər ay qənimətdir, 100-dən sonra isə hər gün qənimətdir. O özü də 105 il yaşadı mənim babam. Və zarafata salıb deyərdik ki, kişiyə arvad daha çox qocalıqda lazımdır. Deyirdi, hə, qocalıqda lazımdır. Hətta bir dəfə 100 yaşı olanda onun bir... Mən soruşdum ki, babamla 100 il çoxdur mu? 100 ili sən necə görürsən? Bəli. O mənə dedi ki, elə bil ki, yatmışam, bir yuxu görüb durmuşam. Zaman o qədər qısa görünmüşdü gözünə. İndi adam 50 il, 60 il keçir, baxırsan ki, bu 100 il olmasa da bu 50 il, 60 ilin özü də bir yuxu kimi bir şeydir. Elə bir anlıq yatıb durmuşsan. Ümumiyyətlə, burada ürəyə oxşayan çox fikirlər var. Ümumiyyətlə, bu daha da çox xoşuma gəldi. Deyir, milli kimliyini bilməyən xalq. Yanacağı çıxarılmış tank kimidir. O, böyük gücə malik olsa da bu halı ilə dəmir yığınağından başqa bir şey deyildir. Doğrudur. Ümumiyyətlə, o milli ruh, milli kimlik, milli kimlik mücadiləsi deyilən bir anlayışlar var. Daim ədəbiyyat onu keçmişini bilmədən, doğrudan da. Ümumiyyətlə, burada bir məqama toxunmaq istəyirəm. Tarix içindən ən böyük yanlışlığımız sizə görə türk dilini türk qılıncı səviyyəsinə qaldırmağımıza ibarət oldu. Bizim türk qılıncının statusu böyük oldu. Bütün dünya türk qılıncına boyun əydi, amma türk dilinə əyilmədilər. Türk dilini o statusa qaldıramadıq. Biz fars dilində, ərəb dilində olan ədəbiyyatları filanı özümüzdən yuxarı tutub ona kökləndik. Amma türkcə olanı onlardan yuxarıya qaldıra bilmədik və bugünkü türk dilinin mövqeyi tarix içindəki bizim məğlubiyyətimizin ifadəsidir. Yoxsa bizim türk qılıncının statusu nə idisə, səviyyəsi nə idisə, onu dilimizi və mədəniyyətimizi qaldıra bilsəydik, dünya indi bizlə danışırdı, yəni bizim dilimiz dünya dili ola bilirdi. O işi gerçəkləşdirə bilmədi, o bizim bir yanlışımız idi. Amma hələ də gecdi mi? Artıq bir növ gec kimi bir şeydir, amma dilimizi qorumalıyıq, ruhumuzu qorumalıyıq. Bu, bizim üçün çox mühüm şərtdir. Yeri gəlmişkən, bu kitabdan çıxış eləmək istəyirəm. Məhərrəm müəllim, dəyərli professorumuz. Ümumiyyətlə, ədalət axtarışı doğrudan mı siz ədəbiyyat adamlarının xəyal ürünüdür desək? Ədalət, mənim babam deyirdi ki, dünyada haqq ədalət heç vaxt olmayıb, yoxdur və heç vaxt olmayacaq. Bu, ədəbiyyat adamlarının axtarışıdır. Yəni, ədəbiyyat axtarışı, bəli, daim o ədəbiyyat ədalət axtarışından məşğul olmalıdır. Onu tapsa da olacaq, tapmasa da olacaq. Yəni, o axtarış amma əbədidir. Sızmaq qızıldır deyirlər, amma gör nə qədər dövlətimiz var imiş. Amma yeri gələndə də susmaqda. Elədir, elədir. Mən istəyirəm. İcazə verin, şeir söyləmək istəyirsiniz. Bir şeir oxumaq istəyirəm. Çünki indi sizin elə bir mətləbə gəldiniz ki, mən bu şeiri oxumasam duramayacaq. Yəqin ki, bu sizin Şuşanın Xarı Bülbülü adında bir şeir oxuyacağım. Çünki bir halda ki, türkün qılıncından, ruhundan, vətəndən söz düşdü bu şeir oxunmalıdır. Ay ürəyim, gözüm gülü. Nədən oldun hüzün gülü? Bizə doğma uzaqlardan, boylanırsan üzüntülü, sənsiz haçam üzüm gülür Şuşanın xarı bülbülü. Sən dərdi duman ağladan, hönkürdüb kaman ağladan, bayatıya ah çəkdirən, şikəstəyə qan ağladan, könlümüzün həsrət gülü Şuşanın xarı bülbülü. Dövran bizə qara gəlib, Xar yeriyib, hara gəlib, köhnə dərdin bəs deyilmiş, yaran üstə yara gəlib, vətənin qan olan könlü, Şuşanın xarı bülbülü. Bəy yurdu gədəlik deyil, ər işi vədəlik deyil, dünya ki belə fırlanır, deyəsən bəndəlik deyil, Tanrı açsın bu müşkülü, Şuşanın xarı bülbülü. Ay, təşəkkür edirik. Thank you.
Thank you.
yeri bana gelir. Köhnə dərdim bəs deyilmiş, yaran üstə yara. Gəlib ayaman, aman, aman, aman. Yaraman, aman, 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 Ayşən xanım oxudu, çox niskilli də oxudu, çox sağ olun. Siz ayrıca bir təv verdiniz, çox sağ olun Kamil müəllim. Mən deyir, kimin şeiridir, bir sətri xatırladım. Gözümüz bugün vətən torpağının gözündən doğrudan da uzaq olsa da, amma könüldən könülə yollar görünür. Vaqif, Molla Pənah Vaqif. Molla Pənah Vaqif. Doğrudan da ürəyimiz haran hər dəqiqə, Qarabağsız ümumiyyətlə yaşanmaq, ümumiyyətlə Qarabağsız daxilən ruhən keçinmək mümkün deyil. Və əziz tamaşaçılar, əziz dinləyicilərimiz, xüsusilə də doğrudan da musiqilər, xüsusilə də Azərbaycan musiqiləri, valla onların işığı da elə bilərəm bir fərqlidir. Şübhəsiz. Rəngi də bir fərqlidir. İnsana o bəxş etdiyi ovqat da doğrudan da son dərəcə müxtəlifdir. İndi hal-hazırda ifadan əvvəl mən istəyirəm ki, o xanım indi bizə yaxınlaşsın, bizlə bərabər əyləşsin. Marta gəl bura. Marti xanım Lauri, hə? Bəli, Marta Lauri. Xoş gəlmişsiniz, Mart xanım. O, milli Azərbaycan deyil. Azərbaycana təşkil buyurub. Amerikalıdır, ingilis qızıdır. Yoxsa qədər bəylisən? Valla, inanın ki, o qədər belə... O qədər, ümumiyyətlə, Mart xanım, Azərbaycan dilin artıq... Ümumiyyətlə, necə oldu ki, Azərbaycana gəldiniz? Ümumiyyətlə, necə oldu ki, bu sazı seçdiniz? Və necə oldu ki, Azərbaycan musiqisini sevdiniz? Dilimizi kifayət qədər bilirsiniz mən bildiyim qədər ilə. Çünki bayaq çəkilişdən öncə bir balaca söhbətləşdik, hiss elədim ki, yaxşı anlaşa biləcəyik. Bir təqdim eləyin özünüzü, geniş sizi tanımaq istəyirəm. Valla, yaxşı məna təcrübələndirdiniz bizi bugün. Amerikada böyümüşəm. 6 il bundan əvvəl elə bil ki, Allah məni bura çağırıb. Həqiqətən Allah ürəyimə bir sevgi verdi bu millətə. Yəni, elə imkan oldu ki, bura gəlib magistr oxuyam. Gəldim, oxuya-oxuya gördüm ki, muzikidən ötürü darıxmışdım və istədim ki, mən Azərbaycan muzikisinə də öyrənəm. Elə bir qədəbəyli ailənin içində qalıram deyə onların əlində saz görmüşəm və çox sevdim sazı. Minayə xanıma zaaflını tapdım, o mənim məlliməm oldu. Çox səbirlə bir təməl qurub və sağ olsun. Məhsəti ilə də duyetlər oxudu çox. Və stilimizi necə öyrəndiniz, Mart xanım? Dili elə o ailədə qala-qala, məcbur olub danışmağa başlamışam. O da Allahın köməkliyi ilə. Yəni, çox şükür. Marta aşıq sənətindən, Azərbaycan ədəbiyyatında Ozan Aşıq obrazı mövzusunda disertasiya yazır, doktorantdır. Mən də onun elmi rəhbəriyəm. Ümumiyyətlə, kifayət qədər bu sazın sirlərinə vaqif olmuşsunuz. Yəni, kifayət qədər, bilmirəm, başa düşdü mü? Başa düşür hamısını. Yəni, necə oldu ki, ümumiyyətlə, bu sazı sevdiniz? Bu sevgi sizdə ümumiyyətlə necə yarandı? Bu mənə çox maraqlıdır. Yəni, saz görmüşəm. Ümumiyyətlə, bununla illər öncə musiqi təhsiliniz var idi, yəni musiqi duyumunuz... Bir az var idi, hə. Amerikada mən başqa alətləri öyrənmişdim deyə gələndə. Yəni, musiqidən xəbərim var, ancaq sazdan xəbərim yox idi. Belə gördüm, sevdim. Amma indi sazdan ayrı dura bilmir. Yox, siz Amerika üstünda dostlarınıza, ümumiyyətlə, ailəndə, ümumiyyətlə, Azərbaycan musiqisindən, xüsusilə də sazımızdan necə söhbət açırsınız? Onları da müəyyən qədər sevdirə bilirsinizmi, kökləyə bilirsinizmi bizim bu Azərbaycan musiqilərini? Bəli, onlara da çox maraqlı gəlir. Hər dəfə verilişlər olanda mən də göndərirəm, göstərirəm. Oradan baxırlar, çox maraqla baxırlar. İndi bu verilişə də baxacaqlar. Ümumiyyətlə, nə düşünürsünüz? Gələcəklə bağlı planlarınız nədir?
Allah necə məsləhət desə elə olsun, mən bilmirəm. Ancaq burada qalmaq fikrim var. Bizim ümumiyyətlə poeziya nümunələrini bilirsinizmi? Ümumiyyətlə oxumusunuz mu bu arada? Yəqin təhsil aldığınız dövrdə. Bizim şairləri oxuyanda görünəcək. Dastanlar necə bilirsiniz? Yoxsa hələ yavaş-yavaş öyrənməyə başlayırsınız? Yavaş-yavaş başlamışam. Biraz uzun mətnlər əzbərləmək mənə çətin gəlir, ancaq oxumuşam biraz. Çətin gəlir niyə? Dili yaxşı bilmirsiniz? Yoxsa yatımlılıq yoxdur hələ ki? Yəni, bəlkə də yaddaşım zəifdir, bilmirəm. Yaxşı bir... Mövzu yazır, bu yaxınlarda bir də gördüm, bir məqalə yazıb gətirib mənə aşıq sənətindən bağlı. Dedim ki, bu görüm necə yazır. Düzdür, hiss olunur ki, yazan bir ingilisdir, Azərbaycan dilinin üslubunun müəyyən tərəflərinə əməl eləyə bilmir. Amma bununla bərabər bir ingilisin yazdığı məqalə kimi, bir Amerikalı qızın Azərbaycan dilində yazdığı bir məqalə kimi çox mənim diqqətimi çəkdi və ona təşəkkür edirəm məqaləsini də balaca redaktor edib çapa verəcəyik. Ümumiyyətlə, ustad aşıqlarımızdan kimləri tanıyırsınız, Martı xanım? Ustad aşıqlarımızdan, yəni illər öncə yaxın. Yəni, aşıq Alidir, aşıq Ələsgərdir. Çoxdur, hə, əlbəttə ki, Mikayla Zaxlı. Bilirsiniz onların ümumiyyətlə şeirlərindən? Yəni, aşıq mühitləri var da ayrı-ayrı. Səmət Oğlunun sözlərini oxuyur. Qoca qartal. Gülə güləni filanı oxuyur. Qoy bir sorğusal eləyə, Məhərrəm müəllim, tələbənizdir, bilir, yaxşı təlimatlandırmışsınız, deyir. Qoca qartal, nə gəzirsən dağlar qoynunda, qoynunda. Kimindir bu şeir? O da Mikayıl Azaflının şeiridir. Mikayıl Azaflının. Doğrudur, düz bilir. Onundur. Məhərrəm müəllim. Gərək onu mən yaxşı, dəqiq qoyuram. Yox, dəqiq, düz bilir. Bəlkə saza meydan verək, gəlin, etsin. Orxan Paşadan oxumaq istəyir, qoy görək nə oxuyacaq sazından. Çox gözəl, buyurun, ben məmunluq silədim. Gödəkdə onun havasından bir mahnı təqdim edəcək. Bugün sizə çox ifa yer vermək istəyərdim, amma deyəsən birini hazırlamışsınız. İnşallah birini. İnşallah növbəti verilişlərdə deyək, bir yaxınlaşaq mikrofona. Görəcəksiniz bu qızımızı. Buyursun, mikrofona geçsin. Dinlə könlüm. Dinlə gör, nə xoş nə vadır musiqi, qəlb açan, ruh artıran bir dil küşadır musiqi. Azərbaycan musiqisi o qədər zəngin, o qədər böyük musiqidir ki, dünyanın harasında olursun, onu çox sevirlər. Xərqə ağzın sirrini hər dəm qılır izhar söz. Bu nə sirdir, kim olur, hər ləhsə yoxdan var söz? Təfəkkürün inkişaf eləmədiyi yerdə dilin inkişafından danışmaq mümkün deyil. Nə vaxt yetişirsə böyük sənətkar, hər xalqın şöhrəti o vaxta çıxır. Bu sənətin elə gücü oradadır ki, bu sənətin sonu yoxdur. Amma həyat həmişə yenilik istəyir, həyat həmişə təzə bir şey istəyir.